1950-ci ildə BMT Baş Assambleyasında iyunun 1-ni Uşaqların Beynəlxalq Müdafiəsi Günü kimi qeyd etmək qərarı alınıb. Dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da 1 iyun uşaqlar üçün tədbirlər keçirilir. Xalq artisti Niyaməddin Musayev 1940-cı ildə İmişlidə anadolu. O 1974-cü ildə Şahnaz təsnifi ifası ilə sənət aləmində daha çox tanınıb. Dünyanın bir çox ölkələrində dövlət qastrollarında milli xalq musiqimizi təbliğ edən müğənninin Röyə Vokal instrumental ansamblını yaratması ilk növbədə milli musiqimizlə Avropa musiqisinin sintezləşdirilməsinə xidmət edib. Məşhur rus bəstəkar Mikhail Glinka kiçik yaşlarından müstəqil olaraq fortepiano, skripka və fleytada ifa etməyi öyrənib. İspan, İtalyan, Fars dilində daxil olmaqla 8 xarici dil bilib. İvan Susanin, Ruslan və Lyudmila operaları, Vals Fantaziya, Knyaz Holmski, Faciəsinə musiqi, 12 romansdan ibarət Peterburqla Vida məcmuəsi və digər əsərlər yazıb. ABŞ aktoru Morgan Freeman 2005-ci ildə milyon dollarlıq gözəlçə filmi ilə ən yaxşı ikinci plan kişi roluna görə Oscar mükafatı qazanıb. Xanım Deysinin sürücüsü, Şovşenkdən qaçış, məğlub edilməz filmləri ilə Oscar mükafatına namizəd olub. O, həm də Qızıl Lobus və Ekran Aktorlar Dərnəyinin mükafatına layiq görülüb. Amerikalı kino aktrisası, müğənni və model Marilyn Monroe 20-ci əsrin ən məşhur kino ulduzlarından və pop ikonlarından biridir. Filmdə ilk dəfə mahnı oxuyub rəqs edərək çəkilib. Monroe Niagara filmi ilə məşhurlaşıb, Qızıl Globusa namizəd olub. The Prince and the Showgirl adlı film ona Oscara bərabər olan İtalyan David Di Donatella və Fransız Crystal Star mükafatlarını qazandırıb. Some Like It Hot kino lentindəki roluna görə Qızıl Globusa layiq görülüb.